Azərbaycan Gənclər və İdman Nazirliyi ilə yekun vurdu. Xəzər TV ilin ən yaxşı idman televiziya verilişləri kanalı seçildi. Gənclər və İdman Nazirliyinin ilin yekunlarına həsr olunmuş tədbiri dövlət himninin səsləndirilməsi ilə başladı. Ardından Gənclər və İdman Naziri Azad Rəhimov və Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə 2018-ci ildə qeydə alınan nəticələrdən və ölkəmizin ev sahibi olduğu yarışların təşkilindən məmnunluq ifadə etdilər. Ardından ilin ən yaxşıları mükafatlandırıldı. Xəzər TV ilin ən yaxşı idman televiziya verilişləri kanalı seçildi. Həmkarımız Kənan Məstəliyev də mükafata layiq görüldü. Buna səbəb onun baş redaktoru olduğu Rekord.az saytının ilin ən yaxşı idman agentliyi adını qazanması idi. İlin ən yaxşı televiziya verilişləri layihəsi İctimai TV-də Bol İdman verilişi, ilin ən yaxşı idman jurnalisti isə ARB 24 kanalından Namiq Abbasov seçildi. İlin ən yaxşı federasiyası adına Güləş Federasiyası sahib çıxdı. İlin ən yaxşı komandası qızlardan ibarət stolüstü tenis komandası oldu. İdman yarışlarının yüksək səviyyədə keçirilməsinə görə gimnastika, judo və velosiped idmanı federasiyaları fərqləndirildi. Tədbirdə həmçinin dövlət qulluqçularının təltif edilməsi haqda Azərbaycan Respublikası Prezidentinin sərəncamı əsasında dövlət qulluğunda səmərəli fəaliyyətlərinə görə təltif edilən Aliyə Alikova, Rakif Əliyev, Zöhrə Əsgərova, Səmayə Məmmədova və Elşən Şirinov da mükafatlarına qovuşdular. İlin ən yaxşı idmançıları isə Yunan Romaçı Eldəniz Əzizli, qadın güləşçi Maria Stadnik, para judoçu Bayram Mustafayev, judoçu Hidayət Eydarov, sərbəst güləşçi Cəbrail Əsənov, taekvandoçu Radik İsayev, tamblingçi Mikhail Malkin, damaçı Pərviz Həsənov, şahmatçı Şəhriyar Məmmədyarov, kickboksçu Elxan Əliyev və karateçi Rafael Ağayev seçildi.